Beynəlxalq Şahmat Federasiyası yeni reyting siyahısını açıqlayıb. FIDE'nin rəsmi saytında yerləşdirilən cədvəlin ilk onluğunda Azərbaycanın yalnız bir şahmatçısının adı var. Şəhriyar Məmmədiyarov 2767 xalla 9-cu pillədəki yerini qoruyub. Teymur Rəcəbovun da mövqeyi dəyişməyib. 2753 xalı olan təcrübəli qrasmeyster 14-cü sırada qərarlaşıb. Əvəzində bir pillə irəliyən Qədir Hüseynov 76-cı sıraya yüksəlib. Rauf Məmmədov isə 2656 xalla 87-ci yerdə qalıb. Reytingin ilk üçlüyündə dəyişikliyi baş verməyib. Dünya şempionu Norveçli Magnus Carlsen 2865 xalla siyahıya başçılıq edir. Fransa təmsilçisi Əli Rıza Firuzca 2804 xalda ikinci, Çinli Ding Liren 2799 xalla üçüncüdür. Qadın şahmatçılardan Günay Məmmədzadə 24-cü, Gülnar Məmmədova 66-cı, Xanım Balacayeva isə 80-ci pillədədir.